Vətən müharibəsi qəhrəmanlarını tanıtmağa davam edirik. Son 4 ildə hərbi rabitəçi işləmişdim. Vətən müharibəsi başlayan kimi ərizə yazaraq kəşfiyyata keçir. Söhbət 31 yaşlı şəhidimiz Gizir Vüsal Nağıyevdən gedir. Müqəddəs savaşımızın ilk günündən ən ağır döyüşlərdə iştirak edən igidimiz son damla qanına qədər vuruşur və şəhadətə yüksəlir. Vüsal Nağıyev ölümündən sonra vətən uğrunda və su qovuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Ondan geriyə vətənə əmanət etdiyi iki yadigar qalıb. 8 yaşlı Əmir Aslan və 7 yaşlı Əmirxan. Deyirlər ki, od kök üstə bitər. Şəhid Vüsal Nağıyevin timsalında bu məsələnin nə qədər həqiqət olduğu göz önündədir. Atası Əmraslan Nağıyev, 1-ci Qarabağ müharibəsinin canlı şahidi, müharibənin açdığı yaraları illərlə çiyinlərində gəzdirən qazidir. Talih elə gətirdi ki, o zaman hələ uşaq olan Vüsal böyüdü, hərb yolunu seçdi və atasının yarım qalan döyüş yolunu haqq davamızda tamamladı. Qazi atanın şəhid oğluna çevrildi. Orta məktəbi bitirdikdən sonra həyatını hərblə bağlayan Vüsal 31 illik ömrünün 12 ilini ordu sıralarına həsr edib. Əvvəl rabitəçi, sonra kəşfiyyatçı kimi fəaliyyətini davam etdirib. Haqq savaşının ilk günündən döyüş meydanına atılıb. Düşmənin nəfəsini kəsə-kəsə addımlayıb Qarabağ torpaqlarında. Talış istiqamətində döyüşüb, keçib su qovuşana. Su qovuşanın alınmasında da iştirak edib. Komandirlər deyir ki, Vüsal bir addım kimdənsə dara qalmayıb. Babasına deyir ki, ay mama, iki postun arasından gecə keçdik Kəlbəcərə. O postları bir 3-4 günə götürəcəyik. O postun da ikisini götürüblər. Oktyabrın 30-cu günü o 3-cü posta giriblər. 9 il müddətdən artıq hərbi qulluqçu, 3 il gizir kimi vətənə ana deyib, qoynuna sığınan igidimiz yalnız döyüşməyib, həm də yaralı silahdaşlarını xilas edib. Ard-arda atılan 7 mərmidən sonuncusu isə Vüsal Nağıyevin həyatına son qoyub. Göydə ulu çıxan kimi bir-birini çağırırlar ki, gəl, bax, qaqa, atam çıxıb. Mən parlaq ulduz deyirəm, mənim atamdır. Balaca deyir, ay, mən atam nətər görəcəm, mən atamı görmək istəyirəm. Böyük oğlum da deyir ki, əsgərə gedəcək, şəhid olacaq, atamın yanına gedəcək, onda atamı görəcəyik. Ömrünün baharında zirvələri fəth edən Vüsal, az yaşadın, amma mənalı, fəxarətli yaşadın. Vətəni özünə qibləgah seçib, isti nəfəsini, qətiyyətdə addımlarını doğma torpağına həkk etdin. Ölümünlə ölümsüzlük qazandın. Ruhun qarşısında baş əyirik. Aynur Etibar qızı, Mədnə Niknəcat, Rüfət Bayramov, ATV Xəbər.